Salam, başlayırıq səslərimizin izahına. Birinci sualımız nədir? Texnologiya nə deməkdir? Texnologiya insan tərəfindən məmulat və xidmətlərin yaradılması prosesidir. Cavabımız olur hansı? A bəndi. İkinci sual, hansı ağac növləri iynə yarpaqlıdır? İynə yarpaqlı ağaclar hansılardır? Şamdır, kükrardır, sidirdir. Sonra eldar şamıdır, qara şamıdır. Bunlar hamısı nədir? İynə yarpaqlı ağaclardır. Cavabımız oldu hansı? C bəndi. Üçüncü sual. Pomidor bitkisinin cücərmədən meyvələrin yetişməsinə qədər olan dövr neçə gün təşkil edir? Pomidorun cücərmədən meyvə verməsinə qədər olan dövr 100-130 gün müddətində olur. Cavabımız olur hansı? C bəndi. Dördüncü sual. Ağac neçə hissədən ibarətdir? Ağac 3 hissədən ibarətdir. Kök, gövdə və çətir. Cavabımız oldu hansı? A bəndi. Beşinci sual. Əlvan metal hansıdır? Əlvan metallar hansılardır? Deməli, latundur, tunçdur, titandır, sinkdir, sonra alüminiumdur, misdir, qızıldır, gümüşdür. Burada isə hansı gəlir? Cavabımız olur B bəndi. Altıncı sual. Bir neçə eyni detalın nişanlanması nə ilə aparılır? Bir neçə detalın eyni nişanlanması real ölçülərlə hazırlanmış detal forması olan ülgü ilə aparılır. Cavabımız olur A bəndi. 7-ci sual. Qəhvə ağacının vətəni haradır? Qəhvə ağacının vətəni Afrikadır və ilk dəfə də qəhvədən içki kimi Afrika tayfaları istifadə etmişdir. Cavabımız oldu A bəndi. 8-ci sual. Buterbrotun alman dilindən tərcüməsi nədir? Buterbrotun alman dilindən tərcüməsi yağlı çörək deməkdir. Cavabımız olur C bəndi. Yağlı və ya yağlı çörək. Yağlı yox, yağlı çörək. Cavabımız olur C bəndi. 9-cu sual. Xərclər gəlirli üstələrsə bu zaman nə yaranır? Nə yaranırdı? Büdcədə kəsir yaranırdı. Həmin büdcə kəsirli büdcə alınırdı. Cavabımız olur D bəndi. 10-cu sual. Maşın qayırmada istifadə olunan metal növləri hansılardır? Deməli, maşın qayırmada həm qara metallardan istifadə olunur, həm əlvan metallardan istifadə olunur. Cavabımız oldu A bəndi. 11-ci sual. Mikrometr ştangen pəncərədə neçə dəfə dəqiq ölçür? Neçə dəfə? 10 dəfə dəqiq ölçürdü. Cavabımız oldu Y bəndi. 12-ci sual. Qoyun ətində nə qədər xolesterin var? Qoyun ətində 290 millikalori xolesterin var. Cavabımız olur D bəndi. 13-cü sual. Toyuq neçə gün kürt yatır? Toyuq 21 gün müddət.